Ümumilli lider Heydər Əliyev gənclərlə bağlı məsələləri həmişə öz siyasətinin əsas tərkib hissələrindən biri hesab eləyib. Heydər Əliyevin respublikaya rəhbərlik etdiyi dövrlərdə gənclər mərkəzləri, hərbi məktəblər açılıb. Minlərlə azərbaycanlı dünyanın nüfuzlu ali məktəblərində təhsil alıb. Müasir ixtisaslara yiyələnib. Ölkəmizdə gənclərlə iş sahəsində mühüm tədbirlərin gerçəkləşdirilməsi ulu öndərin adı ilə bağlıdır. Gəncə şəhər gənclər evində keçirilən görüşdə məhz bu siyasətlə bağlı yeni dövrün gənclər lərinə məlumat verilib. Heydər Əliyevlə bağlı film nümayiş olunub. Ulundarın o göstərdiyi, tutduğu, hansı ki o istiqamət verdiyi o siyasət bu günləri Gəncədə gənclər işinin çox düzgün şəkildə həyata keçirilməsinə imkan yaradır. Məsələ gənclər evini mən nümunə gətirmək istəyirəm. İlk demək olar gənclər evlərindəndir ki, Gəncə şəhərində fəaliyyətə başladı və bu gün də gənclər üçün o xidmətləri həyata keçirir. Yəni bu da təbii ki, onun o belə deyək də gəncəyə göstərdiyi diqqət və qayğı idi. Və bu gün də təbii ki, biz onu hiss edirik, çünki cənab prezident də bu siyasəti çox uğurla davam etdirir.